20 avqust saat 02 radələrində qanuni oğru Lotu Quli Türkiyənin Antalya şəhərinin Serik bölgəsində yerləşən otellərin birində qətlə yetirilib. YPX az xəbər verir ki, qətli Xan Bakinski ləqəbli Xaqan Dəyanət oğlu Zeynalov həyata keçirib. Məlumata görə Xan Bakinskiyə sifarişi Rövşən Lənkəranskinin qohumu Zaur Əlağa oğlu Əhmədov verib. Qətlin icrası üçün Bakinskiyə 4 milyon dollar ödənilib. İddiaya görə qətl Rövşən Lənkəranskinin öldürüldüyü gün icra edilməliymiş. Belə ki, Rövşən Lənkəranski 18 avqust 2016-cı ildə İstanbulda qətlə yetirilmişdi. Onun avtomobili güllə baran edilmişdi. Qətlinin sifarişçiləri sırasında isə Lotu Gülünün də adı çəkilirdi. Lakin qatil Gülünü 18 avqustda öldürə bilməyib və sifarişi 19 avqust gecəsi yerinə yetirib. Lotu Quli arxadan boyun nahiyəsindən 4 güllə yarası alıb və xəstəxanaya çatdırılarkən yolda dünyasını dəyişib. 16 may 1995-ci il təvəllüdlü Qubalı Xan Bakinski, yəni Xaqan Zeynalov kriminal aləmdə tanınmır. O, yalnız Jora ləqəbli Samir Fəqanoğlu İsmailovun təqdimatı ilə Lotu Quli ilə tanış olub. Daha sonra isə Lotu Quli Xaqanı özünə mühafizəçi götürüb. Hadisə baş verəndə Lotu Quli tanışları ilə qumar oynayırmış. Qumar masası arxasında Odessa nazir kimi tanınan Nazir Bayramoğlu Əliyev olub. Həmçinin Qulinin yaxınları Samir İsmailov, Polad Omarov, Tarzan Nazarov, Maqamed Qurbanov da hadisə yerində imiş. Onlar əsas şahidlərdir. Lotu Gülünün mühafizəçisi olan Xaqan Zeynalov şefini güllələyəndən sonra qaçarkən onun arxasınca Tarzan Nazarov düşür və dərhal ateş açaraq Xaqanı yaralayıb. Digər bir dəhşətli məqam isə odur ki, qətildən dərhal sonra Polad Omarovun mobil telefonuna naməlum nömrədən mesaj gəlib. Mesajda bildirilib, böyük qardaşınızın axırı budur, sizi də bu aqibət gözləyir.